Parlament seçkiləri artıq başa çatdı. Növbəti mərhələ isə Konstitusiya Məhkəməsidir. Belə ki, sentyabrın 22-sinədək dairələr üzrə nəticələr təsdiqlənməli və baxılması üçün Konstitusiya Məhkəməsinə göndərilməlidir. Yekun nəticələrə Konstitusiya Məhkəməsi nöqtə qoyacaq. Və bundan sonra seçilmiş deputatlar öz vəzifələrinin icrasına başlayacaq. Bəs yeni seçilmiş deputatların əmək haqları nə qədər olacaq? Hələ 2022-ci ildə Azərbaycan Respublikası Milli Məclisinin deputatının statusu haqda qanunu olan dəyişiklik deputatların maaşını da əhatə edib. Dəyişiklikdən sonra spikerin əmək haqqı 43% artıb və beləliklə Milli Məclisin sədrinin aylıq vəzifə maaşı 3550 manat olub. Bundan əlavə, təklif olunan dəyişikliyə əsasən Milli Məclisin sədri hər ay vəzifə maaşının 2 misli məbləğində maaş əlavə alır. Nəticədə, hazırda Milli Məclisin sədrinin aylıq rəsmi gəliri 10650 manat təşkil edir. Sədrin birinci mavinin əmək haqqı isə 3195 manatdır. Bu məbləğin üzərinə hər ay vəzifə maaşının 2 misli məbləğində əlavə gələndə həmin məbləğ 9585 manata çatır. Məclisin sədr müavinlərinin maaşı isə toplamda 9052 manatdır. O ki, qaldı komitə və komissiya sədrlərinin əmək haqlarına yekun məbləğ 8520 AZN təşkil edir. Sıravi deputatların maaşları da 43% artırılıb. Belə ki, 2 il əvvələ qədər 1732 manat 50 qəpik təşkil edən əmək haqqı alan deputatın maaşı 2022-ci ildən sonra 2485 manat olub. Bu məbləğin üzərinə vəzifə maaşının 2 misli məbləğində vəzifə əlavəni gələndə isə onların gəlirləri 7455 manata yüksəlib.